21 yaşlı gənci it dişləyib. Hadisə Cəlləbat rayonunun Ucqardağ kəndi olan Soyuqbulaqda baş verib. Oğrubulaq kənd sakini 21 yaşlı Vurğun Əbilov qonşu yaşayış məntəqəsindən evlərinə qayıdarkən kənd itlərinin hücumuna məruz qalıb. Mən Soyuqbulaq kəndinə getmişdim gəzməyə. Gələndə saat 4-də işləmiş, itlər tutduyum məni, 7-8-dən it olardı. Hücum çəkdilər də, yəni nə qədər elədim, qoruya bilmədim də, ayağımızda, ağızda da atdılar, qoymadım da tutmağa. Amma elə bir məcbur qaldım, elə bir dənə daş götürmüş eləyəm, onun cümdü tullandı, başımdan tutdu, ağız atdı. Uşaq da yanımda idi, bir də uşaq da qoruya bilmədi idi. İtlərdən biri onun baş nahiyəsini və sol göz hissəsini dişləyərək xəsarət yetirib. Alqan içində olan gənc yaxınlıqdakı evlərdən birinə sığınmaqla itlərdən yaxa qurtara bilib. Daha sonra Vurğun Əbilov yaxınlarının köməyi ilə Cəlləbat rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanada zərər çəkənə lazımi tibbi yardım göstərilib, quduzluq əleyhinə vaksin vurulduqdan sonra ambulatoriya müalicəyə buraxılıb.